Salam dəyərli dostlar. Dikey lens jalüz pərdəmiz dəyərli müştərimizə xeyirli olsun. Dikey lens jalüz pərdəmiz yandan ipinə seplə idarə olunur. Açırıq tül vəziyyətinə, yığırıq yana, tamamilə yana yığırıq. Jalüz pərdəmiz yanında qalır. İndi çəkirik. Tül vəziyyətində gözəl görsənir. Bu vəziyyətdə belə yana yığmadan pəncərələrimizi açıb evimizi havalandıra bilirik. Hər birinin arası açıq olduğu üçün yəni bu imkanı bizə verir. Rahat açırıq, evimizi havalandırırıq. Balkon qapılarında belə arasından giriş çıxış eləmək mümkündür. Hər biri də tək-tək çıxarılır, yuyulur maşında və ya əldə. Bu vəziyyətdə tül vəziyyətidir, bayırı görürük mənzərəni. Misal üçün bağlamaq istəyirik pərdə kimi, nə bayırdan içəri, nə də içəridən bayır görsənməsin. Budur. Bağladıq. Tamamilə bağladıq. Nə bayırdan içəri, nə də içəridən bayır görsənmir. Rəng seçənəkləri də mövcuddur. Siz də evinizin interyerinə dizaynına uyğun olaraq bizə sifariş verə bilərsiniz.